Reala baxırsınız, hazırda Qarabağ qazilərinə, vətən müharibəsi iştirakçılarına, həmçinin şəhid ailələrinə evlər təqdim olundu. Az öncə 30 mənzil təqdim olundu. Ümid qəsəbəsində qeyd edelim ki, bu mənzillər verilir ailələrə və hazırda Sahil Babayev açıqlamalar verəcək. Həm hazır. Artıq bildiyiniz kimi məlumat verdiyi bugünkü növbəti mərasimimizdir. Şəhid ailələrinə və müharibə ailələrinə mənzil təqdim edilməsi ilə bağlı növbəti bir tədbirimiz həyata keçirildi. 30 şəhid ailəmizə, müharibə ailəmizə bugün mənzillər təqdim olunacaqdır. Bilirsiniz, Cənab Prezidentin müvafiq sərəncamları ilə, tapşırığı ilə bu il mənzil təminatı proqramı çox ciddi şəkildə genişləndirilibdir. İl ərzində 3000 mənzilin şəhid ailələrinə, müharibə ailələrinə təqdim edilməsi planlaşdırılır və artıq bu mərhələlərlə icra olunur. Bugünə artıq 230 ailəmizə biz mənzilləri təqdim etmiş oluruq. Ümumiyyətlə, Azərbaycanın 44 günlük zəfər müharibəsinin nəticəsində ərazi bütövlüyünü bərpa etdikdən, öz suverenliyini bərpa etdikdən, işğalçıları Azərbaycan torpaqlarından qovduqdan sonra ölkə başçımızın təşəbbüsü ilə çox saylı sosial dəstək proqramları icra olunur. Ötən dövr ərzində 20 min şəxs artıq bu proqramlar çərçivəsində əhatə olunubdur. 13 minə yaxın sosial ödənişlər təyin edilibdir. 4 minə yaxın şəhid ailəmiz, müharibə əllimiz, müharibə iştirakçımız məşğulluq proqramlarına cəlb olunubdur. Eyni zamanda 9 minə yaxın şəxs müxtəlif sosial, psixoloji və tibbi reabilitasiyaya, müxtəlif reabilitasiya vasitəsilə təminata və digər xidmətlərə cəlb olunubdur. Bu siyasət Azərbaycan dövlətinin daim həyata keçirdiyi siyasətdir. Bu siyasət Azərbaycan dövlətinin fəaliyyətinin, gördüyü işlərinin ana xəttini təşkil edir. Ölkə başçımız ötən ilin sonunda da həm şəhid ailələrinin, həm müharibə ailələrinin, həm milli qəhrəmanlarımızın, vətən müharibəsi qəhrəmanlarımızın təqaüdlərini artırdı, vətən müharibəsi qəhrəmanı təqaüd təsis etdi. Yəni, ötən dövrə təkcə nəzər salmağa kifayət edir ki, Ali Baş Komandanımız həm müharibə dövründə əsgərlərimizə rəhbərlik edərək Azərbaycan ərazilərini işğaldan azad etdi, həm də ondan ötən dövr ərzində də daim onların üzərində öz diqqətini saxladı, öz diqqətini və öz fəaliyyətinin əsasını onların dəstək istiqamətlərinə verdi. Bugün açılışı olan bu kompleks 3 binadan ibarətdir. 180 mənzilimiz var burada və qısa müddət ərzində şəhid ailələrinə, müharibə ailələrinə, haqqı çatan hər kəsə buradan mənzil təminatı həyata keçiriləcəkdir. Bu artıq bu il açılışı olan ikinci kompleksdir. Bilirsiniz, birinci kompleks ölkə başçımızın iştirakı ilə Ramanı qəsəbəsində açılmışdı və orada da çox böyük bir kompleks idi və orada artıq 200 ailəmiz artıq bugünə yaşayır və bu prosesdə davamlı olaraq təmin ediləcəkdir. Növbəti dövrlərdə də mərhələlərlə digər yaşayış komplekslərində açılış olacaqdır. Ümumilikdə bu post-müharibə dövründə dəstək proqramları 20 mindən çox insana əhatə elədi. İlk öncə Cənab Prezidentin müvafiq fərman sərəncamları ilə şəhid ailələrinin, müharibə ailələrinin təqaüdləri ciddi şəkildə artırıldı. Yəni minimum artım 50% oldu, bir sıra hallarda 2 dəfəyədək artım oldu. Vətən müharibəsi qəhrəmanlarının təqaüdü artırıldı. Vətən müharibəsi qəhrəmanları üçün yeni təqaüd təsis edildi, milli qəhrəmanlarımızın təqaüdü artırıldı və bunların hər biri 1 yanvar tarixindən icra olunmağa başlandı. Bu təqaüdlərin artımı nəticəsində ümumilikdə il ərzində əlavə 70 milyon manata yaxın vəsait bu kateqoriyada olan şəxslərimizə yönəldiləcəkdir. Digər tərəfdən ölkə başçımız sərəncamı ilə mənzil proqramının genişləndirilməsinə dair tapşırığını verdi və dediyimiz kimi 3000-ə yaxın mənzilin təkcə bu il ərzində şəhid ailələrinə, müharibə ailələrinə təqdim olunması planlaşdırılır ki, mən düşünürəm ki, bu proqram çox geniş və çox önəmlidir və bir çox bu kateqoriyadan olan insanımızın mənzil təminatının yaxşılaşdırılmasına böyük dəstək verəcəkdir. Artıq dediyim kimi 230 mənzil təqdim edilibdir. İl ərzində bu işlər sürətlənərək daha çox mənzillərin təqdimatı həyata keçiriləcəkdir. Digər tərəfdən sosial ödənişlərin təminatı
artıq 7000-dən çox şəxsə, 13000-dən çox sosial ödənişin təyinatı həyata keçirilibdir və bu da davamlı olaraq icra ediləcəkdir. Bütün şəhid ailələrimizin, bütün müharibə ailələrimizin, bütün sosial ödənişləri tam şəkildə təmin olunacaqdır. Məşğulluq proqramları genişləndirilir, həm aktiv məşğulluq tədbirlərinə, xüsusilə özünü məşğulluq proqramına 4000-ə yaxın müharibə iştirakçımız cəlb edilibdir və bu proses də davamlı olaraq həyata keçiriləcəkdir. Reabilitasiya mərkəzlərimiz istifadəyə verilir. Xatırlayırsınızsa, qısa müddət öncə, fevral ayının sonunda Cənab Prezidentin iştirakı ilə Şağanda Azərbaycanın ən böyük reabilitasiya mərkəzi tam yenidən qurmadan sonra istifadəyə verildi və cari il ərzində 30 min şəxsə xidmət göstərə biləcək reabilitasiya kapasitəsi artıq ölkədə yaradılıbdır və bu çərçivədə minlərlə insanımıza reabilitasiya, sosial, psixoloji, bəzi hallara tibbi reabilitasiya xidmətləri göstəriləcəkdir. Elektron protezlərin müharibə iştirakçılarına əlilliyi olan şəxslərimizə təqdim edilməsi prosesi davam edir. Artıq 15 qazimizə əlilliyi olan şəxsə tam elektron protezlər təqdim edilib ki, bunlar da dünyanın ən müasir, ən məşhur şirkətlərindən deməli, alınan xammal əsasında artıq özümüzdə tam şəkildə yekun istehsalı həyata keçirilir və bu prosesdə il ərzində əzalarını itirmiş, amputasiyası olan, əlilliyi olan bütün şəxslərimizə əhatə edəcəkdir.